Macaristanın xarici işlər naziri Péter Szijjártó özünün Facebook səhifəsində Bakıda olduğunu yazıb. APA xəbər verir ki, nazir Azərbaycana Cənub Qaz dəhlizinin məshvərət şurasının iclasında iştirak etmək üçün gəldiyini bildirib. O deyib ki, Cənub Qaz dəhlizi ilə yanaşı, Xəzər dənizi vasitəsilə elektrik xəttinin çəkilməsi ilə maraqlanan digər ölkələrin nazirləri də Bakıda toplaşacaq. Cənub Şərqi Avropadan olan həmkarlarının da Bakıya təklif buyuracağını yazan Siyarto, şaxhaləndirmə planlarının konkretləşdirilməsində əsaslı irəliləyiş əldə edəcəklərinə ümidvar olduğunu ifadə edib. Peter Siyarto xüsusi ilə vurğulayıb ki, Azərbaycanın hasilatından təbii qazın alınması mərkəzi Avropanın alternativ təbii qaz mənbələri baxımından ən real ssenaridir.